Azərbaycan şəxsiyyətinə salam. Post münaqişə dövrünü yaşayırıq. Problem, münaqişə, müharibə, nəcisliyi sallanır. Artıq bitir və biz hal-hazırda Qarabağda dinç, abadlıq, quruculuq işləri ilə məşğuluq. Düzdür, müəyyən siyasi məqamlar var və siyasi məqam deyəndə ATƏT-in Minsk qrupu da yada düşür. Və artıq bu problem həll olunandan sonra ATƏT-in Minsk qrupunun funksiyaları maraqlıdır. Bu istiqamətdə ATƏT-in Minsk qrupunun hansı fəaliyyətindən biz yararlana bilərik? Suallar çoxdur və bu sualların cavablarını tapmaq üçün real intervyuda politolog Eldar Namazovla bu istiqamətdə danışmaq niyyətim var. Eldar müəllim, hər vaxtınız xeyir, xoş gəldiniz. Dəvətinizə görə təşəkkür edirəm. Buyurun. Eldar müəllim, təsəvvür eləyək. Siz müəllim, ATƏT-in Minsk qrupu tələbə. 30 il ərzində ATƏT-in Minsk qrupunu necə qiymətləndirərdiniz? Sezim, əgər mən onların müəllimi olsaydım, mən onları hələ qəbul imtahanları da kəsib, heç o bileti onlara, tələbəlik biletini onlara verməzdim. Bunda çox konkret səbəbi var. Ona görə ki, dünya tarixində hələ belə bir konflikt olmayıb üçün ATƏT onu həll eləsin. Yəni, ATƏT-in müsbət təcrübəsi bu sahədə yoxdur. Və vaxtıyla bu məsələ müzakirəyə çıxarılanda, 90-cı illərin əvvəllərində, mən bu vaxtda çox geniş bir kampaniya başladım. Mətbuatda, televiziyalarda çıxışlar etdim, müsahibələr verdim və xahiş elədim. Nə bədə buna razılıq verməyin. ATƏT-in Minsk qrupunun yaranmasına biz razılıq verməli deyilik. Onun görə ki, ATƏT-də konsensus prinsipi hökm sürür və Azərbaycan razılıq verməsəydi, heç ATƏT-in Minsk qrupu da yaranmazdı. Həmin dövrdə mənim bu çağırışlarıma mənim bir cavablar gəldi və Azərbaycanın Xarici İşlər Naziri o vaxtı Tofiq Qasımov idi. Rəhmətli, Allah ona rəhmət eləsin. O xaricə girəndə həmin cilasa və aeroportda jurnalistlərin sualına cavab verdi ki, narahat olmayın, biz razılıq verməyəcəyik, bu qurum yaranmayacaq. Və təsvirlər olsun ki, iki gündən sonra biz xəbər aldıq ki, Azərbaycan razılıq verib və bu yaranıb. Mən sizin üçün bir misal, tarixi bir misal gətirim. Bu hadisədən sonra, yəni mənim o etirazlarımdan sonra və bu qərardan sonra təribən bir 5-6 il keçdi və o Çeçenistanda müharibə oldu, Rusiya-Çeçen müharibəsi. Və birinci müharibədən sonra faktik olaraq Rus qoşunları məqlub olmuşdular və ATƏT tələb edirdi ki, Çeçen problemindən bağlı, bax bu Minsk qrupuna bənzər bir qrup yaradılsın və ATƏT bu işlə məşğul olsun. Onda Rusiyanın qarşısında seçim var idi. Ya ATƏT-in bu təklifinlə razılaşmaq və belə bir qrupun yaradılmasına razılıq verib, onu yaratmaq, ya da məqlubiyyətini etiraf edib, gedib o kişilərlə bir sülh müqaviləsi imzalayıb, vaxt udmaq üçün sonra, misal üçün, məsələni öz xeyrinə həll edəsən. Ruslar ATƏT-in qrupuna yaranmasına razılıq vermədilər. Onlar getdilər, Xasavyurt sazişini imzaladılar. Öz məqlubiyyətini faktik olaraq etiraf elədilər, çoxlu güzəşlərə getdilər orada. Dedilər, bu yol daha düzgündür, nə vaxtsa biz bunu qaytara bilərik. Ancaq biz ATƏT-ə razılıq versək ki, ATƏT bizim ərazimizə gəlsin, bizim içimizdə olan hansı bir konflikti ATƏT idarə etsin, onda biz heç vaxt o torpaqları qaytara bilməyəcəyik. Bax, həmin o fikri mən o ruslardan 3-4 il əvvəl Azərbaycan rəhbərliyinə, o vaxtı ki, rəhbərliyinə çatdırırdım, o xalçəpəsin dövrüdür. Bunu etməyin, buraxmaq olmaz bizim ərazimizə, bizim daxilimizdə olan konflikti yalnız biz özümüz həll eləməliyik. Beynəlxalq təşkilatları bura moderator kimi sən buraxsan, sən o torpaqlar üzrə süverenliyinin 50%-ını həmin separatçılara verirsən, 50%-ını da bax bu beynəlxalq təşkilata verirsən və heç kəs səni ərazi bütövlüyünü dəstəkləməyəcək, səndən başqa. Və elə də oldu. Sonra biz 30 il gördük, 26 il gördük onların fəaliyyətini və demək olar ki, onların fəaliyyətinə həm Azərbaycan prezidenti də çox gözəl qiymət verdi və bu yaxınlarda hətta ABŞ-ı həmin qrupda təmsil edən bir diplomat Xolan çox açıq və səmimi müsahibə verdi ki, ATƏT-in Minsk qrupu heç nə ilə məşğul deyil idi, bahalı 5 ulduzlu otellərdə qalırdılar, gözəl maaşlar alırdılar, ancaq heç bir real iş görmürdülər və indi də Azərbaycanın prezidentinin çağırışına uyğun da bir çağırış etdi ki, indi yeni yaranmış durumu qiymətləndirmək lazımdır. ATƏT Minsk qrupu, bax bu yeni bir şəraitdə,
bu konfliktin artık həll olunandan sonra post-konflikt dövründə bir tövbə verə bilərsə, yeni ideyalarına çıxış eləsin. Yəni belə səmimi etiraflar hətta ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri də etmişdi bu yaxınlarda. Ona görə də həmin təşkilatdan biz heç bir müsbət bir şey gözləmirdik faktiki olaraq. Vaxt itirməkdən başqa bir şey deyil idi. Bir şeyi mən etiraf eləmək məcburiyyətindəyəm ki, o vaxt Azərbaycanın xeyrinə işləyirdi. Və o itirilmiş vaxt deyil idi. Ona görə bizə neft kontraktları biz imzaladıq. Ondan sonra Bakı-Cihan boru kəmərini çəkdi. 2006-cı ildə o boru işə düşdü. Ondan sonra Azərbaycana çox böyük neft pulları gəldi. Onlardan istifadə edib biz yeni ordu yaratmağa başladıq. Və 10 ildən sonra artıq 2016-cı il aprel döyüşlərində hamı gördü Azərbaycan ordusunun, yeni ordunun imkanlarını. Və o vaxtı biz itirmədik, o vaxtı biz işlədik. Sadəcə olaraq, real qiymət vermək lazımdır ki, bu günə kimi ATƏT heç bir konflikti həll etməyib, o cümlədən də Qarabağ konfliktinin həllində də heç bir tövbə verməyib. Qiyməti bildim, başa düşdüm. Mən bizim prezidentin çıxışında bir məqama baxıram və sitat kimi. Əvvəla biz həmsədrlərin, Rusiya, Birləşmiş Ştatlar və Fransa mövqeyinin nədən ibarət olduğunu bilmədik. Onlar Minsk qrupunun gələcək fəaliyyətini necə görür? Çünki bu qrupa rəhbərlik həmsədrlik edən onlardır. Bu da bizim mövqeyimizdir. Münaqişə öz həllini tapandan sonra münaqişənin həllinə kömək etməli olan qrupun fəaliyyətinə yer varmı? Bilmirəm. Bu çox diplomatik bir, ancaq kifayət qədər açıq bir mesajdır ki, onlar öz funksiyalarını yerinə yetirməyiblər. Onların əvəzinə biz o işi gördük və artıq konflikt öz həllini tapdı. Bilirsiniz, gəlin açıq danışaq da, bu müharibədə təkə ermənilər məqlub olmadılar. Ermənilərin arxasında dövlətlər də məqlub oldular. Fransa da məqlub oldu bu 2-ci Qarabağ müharibəsində. Diplomatik sahədə də məqlub oldu. ABŞ da burada məqlub oldu. Rusiya son məqamda vəziyyətdən çıxdı, gəldi Azərbaycanın qələbəsini tanıdı, onun altından imza attı. Həmin o üç tərəfli bəyənəməklə o öz diplomatik itkilərini bərpa elədi və əksinə o da öz mövqələrini daha da gücləndirdi. Ancaq bu 2-ci Qarabağ müharibəsində məqlub olan tərəf təkə Ermənistan deyil. Və indi ATƏT-in Minsk qrupu vasitəsilə onlar Azərbaycanın qələbəsini elə bir üçün uğramaq istəyirlər. Bunu açıq danışmalıyım. ATƏT-in Minsk qrupu bu yaxlanda bir bəyanatla çıxış eləyib. O bəyanatın mətnə baxanda biz görürük ki, onlar tam Azərbaycanın əleyhinə olan orada prinsiplər, yanaşmalar irəli sürüblər. Konflikt öz həllini tapmayıb. Köhnə prinsiplərlə, həmin prinsiplərlə biz işləməliyik. Həmin prinsiplərin də içərisində onlar xalqların öz müqayətini təyin etmə prinsipində salmışlar. Bu hamıya bəllidir. Hətta regionuna gəlmək, köhnə qaydada nə cür gəlir? Əvvəllər gəlirlər İrvandan, keçirdilər Dağlıq Qarabağa, indi Azərbaycan bunu qadağan edib. Yəni, hiss olunur ki, bax bu məğlubiyyətlə barışmayan, bax bu super dövlətlər, indi Minsk qrupunu özləri üçün bir alət kimi istifadə edirlər ki, Azərbaycanın qələbəsindən bir kölgə salsınlar, o qələbədən nəsə uğrasınlar. Bunu biz açıq danışmalıyıq, açıq deməliyik. Xüsusən də nəzər almalıyıq ki, Azərbaycan prezidenti olaraq müraciət eləmişdi ki, yeni ideyalarla gəlir. Artıq vəziyyət dəyişib, konflikt öz həllini tapıb, post-konflikt dövrünə aid olan yeni ideyalarınız varsa, gəlin, təşrif eləyin. Ancaq onların bəyanatı, onu göstədir ki, onlar hesab edirlər ki, əvvəlki prinsiplər qalır qüvvədə, həmin deməli yanaşmayla, həmin prinsiplərlə konflikt öz həllini tapmayıb, bu, faktikoluq Ermənistanın mövqeyi ilə yüzdə üstə küşən bir bəyanatdır. Tamam, siz uzun müddət bu sistemdə olmuşsunuz, indi də olur həmin sistemdəsiniz və ATƏT-in Minsk qrupunu sözün hər bir mənasında 5 barmağınız kimi tanıyırsınız. Onlara belə düşünməyə əsas verən hansı məqamdır? Belə düşünməyə əsasları yoxdur. Burada maraqlar onları idarə edir. Yenə deyirəm, mən təsadüfə demədim ki, onlar da uduzan tərəfdir. Bu, 2-ci Qarabağ müharibəsinin qalibləri Azərbaycandır, Türkiyədir.
son məqamda Rusiya mövqeyini 180 dərəcə dəyişdi. ATƏT-in Minsk qrupu ilə bir yerdə onlar Azərbaycana qarşı təzyiqlər edirdilər. Prezident ilk dəfə onların adını çəkdi. Prezident də əvvəllər demişdi ki, BMT-nin Təhlükəsizlik Şurasında Azərbaycana qarşı sanksiyalar qəbul etmək istəyirdilər. Onda ancaq ünvanı o vaxtı göstərməmişdi. İndi isə son çıxışlarında dedi, ATƏT-in Minsk qrupu bununla məşğul idi. ATƏT-in Minsk qrupu çalışırdı ki, BMT-nin Təhlükəsizlik Şurasında Azərbaycana qarşı sanksiyalar qəbul olunsun. Bu hadirdən sonra oldu. Deməli, Rusiya oradan özünü çəkdi, gəldi bu tərəfə. Deməli, və Azərbaycan qələbəsini tanıdı. Ona görə də biz Rusiyanı məğlub saymırıq bu vəziyyətdə. Əslində, qalsa biraz da mövqələrini gücləndirdi. Ancaq indi bu məğlub olan tərəflər, onlar diplomatik sahədə öz məğlubiyyətinin bir qisminin qısasını almaq istəyirlər. Revanş hisslərindən yaşayan tək Ermənistan deyil. Böyük dövlətlər var ki, bu diplomatik savaşda, bu geopolitik savaşda uduzdular. Bəziləri Azərbaycanın qələbəsini qəbul etmirlər, bəziləri Türkiyənin burada təsirinin güclənməsini qəbul etmirlər. Yəni, bu savaş hələ davam edir diplomatiya sahəsində və biz çox ciddi düşünməliyik. Xüsusən də bu ATƏT-in Minsk qrupunun son bəyanatından sonra ki, onlar Azərbaycan prezidentinin çağırışına məhal qoymadılar və dedilər ki, biz köhnə qaydayla işləməyi düşünürük. Deməli, Azərbaycan da buna qarşı sərt bir mövqe qoymalıdır. Hansısa bir diplomatik addımlarla onların bax, bu niyyətlərinin hamısının qarşısını almalıdır və zərərləşdirməlidir. Makedoniyalı İskəndər Qorci düyünü açmadı. Sadəcə ora qılıncını götürdü, kəsdi, qoydu bir kənara, problemi həll elədi. Bəlkə bu, indi aparacağım paralel bir bacı kobud görsənə bilər, amma biz asanlıqla ATƏT-in Minsk qrupuna deyə bilərik ki, çox sağ olun, minnətdarıq, uğurlar sizə, sizə yaxşı yol. Bilirsiniz, o misal yerinə düşən misaldır. Sadəcə o ermənilərə və Qarabağ konfliktinə aiddir ki, bu Minsk qrupunun həmsədrləri bizə 26 ildən artıq başımıza qatırdılar, yalandan aldadırdılar və onlar vəziyyəti yalnız dondurmağa çalışırdılar, həll eləməyə çalışmırdılar. Və Azərbaycan rəhbərliyi, Azərbaycan ordusu, Azərbaycan prezidenti ilə o Makedonlu Aleksandr kimi qılıncını çıxardı. Bu 26 il bunlar o düyünü güya ki, açmaqla məşğul idilər. Əslində qalsa aladılar hamısını. Elə qılıncını çıxardı, bu kəsti doğradı və bu Gordiyev düyünü və məsələni həll elədi. Ancaq indi isə, bax bu post-konflikt dövründə ki, onlar revanş hisslərindən yaşayırlar bu Minsk qrupunun həmsədrləri, xüsusən də Fransa və əsas orada bu rol oynayan bax bu təşəbbüslərdə Fransadır. Bilirsiniz, Fransanın tarixi təcrübəsi var. Necə müharibəni uduzmaq, ondan sonra gəlib masanın başında qalib kimi oturub nəsə oradan qopartmaq. İkinci dünya müharibəsində Fransa 24 günə, 25 günə məğlub oldu almanlara. Kapitulyasiyalarını imza atdılar, məğlub oldular. Almanya ilə, Faşist Almaniyasından imza atdılar sadəcə, onların mütəfiq oldular. Ondan sonra müharibə qutaranda, 45-ci ildə almanlar kapitulyasiyanı imzalayanda, qəflətən gəldilər, masanın başında oturdular. Bu Stalin və Churchill'in, Böyük Britaniyanın marağı idi ki, Avropanın mərkəzində Almaniya qarşı bir güclü ölkə olsun. Onlar da bu məğlub olan bu müharibədə, kapitulyasiyaya imza atan, 24 günə, 25 günə məğlub olan bir dövləti gətirdilər həmin 45-ci ildə masa arxasında qalib ölkə kimi və o kapitulyasiyaya imza atan Alman generalları da qəflətən fransızları da orada görəndə təəccüblə və ironiyana soruşdular ki, biz bunlara da uduzmuşuq. Deyəcək, bunlar nə gəzir burada? Biz bunlara 25 günə darmadağın elədik və onlar kapitulyasiya oldular. Bu həmin Fransadır. İndi o öz təcrübəsini ermənilərlə də bölüşür, öz mütəfiqlərindən ki, necə bu 44 günlük müharibədə məğlub olub, sonra gəlib diplomatiya sahəsində masanın başında oturub nəyəsə Azərbaycana diktə etmək olar. Yəni, bu Fransanın öz dırnaqarası böyük təcrübəsi var bu fırıldaqlarda. Mən isə bildirəm ki, artıq bu vaxtda dediyim, Azərbaycan bu ATƏT-in, bax, bu Minsk qrupunun bu hərəkətlərinlə bağlı çox ciddi artıq mövqe tutmalıdır. Bilirsiniz, Azərbaycan prezidenti əslində qalsa, müharibə bitəndən sonra
ATƏT-in Minsk qrupuna deməli münasibətdə çox düzgün bir mövqe seçib. Biz deyə bilmərik ki, o ləv olundu. Onun üçün biz yaratmamışıq onu. ATƏT-in Minsk qrupunu ATƏT yaradı və sonra da BMT-nin Təhlükəsizlik Şurasının da mandatı var. Ona görə də adətən təşkilatları kim yaradıblar, onlar onu ləv eləyə bilərlər. Onun üçün biz deyə bilmərik, beynəlxalq hüququnun olmasına baxımdan biz deyə bilmərik ki, biz onları bu qrupu ləv eləyirik. Onun üçün Azərbaycan prezident bunu vurğulayır ki, biz demirik ki, onlar ləv olunurlar. Ancaq Azərbaycan prezidenti deyir ki, siz nə etməliydiniz, biz bunu etmişik. Yeni vəziyyətlə bağlı, yeni şəraitlə bağlı ideyalarımız var, gətirin, baxaq. Onlar da deyirlər, yox, bizim yeni ideyalarımız yoxdur. Biz qaytarmaq istəyirik vəziyyət, əvvəlki vəziyyətdə. İcana fərq ondan ibarətdir ki, Hadrutla Şuşa da Azərbaycanın nəzarətindədir. Ancaq qalan məsələlərdə onlar istəyirlər yenə də bax bu vəziyyəti dondurmaq, yenə də bax bu indiki bax bu sülh məramlı qüvvələrin olduğu bir ərazi ilə bağlı 10 illərlə danışıqlar aparmaq, ay öz müqəddətini təyin etmək, ay Ermənistanla biz razılığa gələk hansısa bir status məsələsi ilə bağlı. Deməli biz buna imkan verə bilmərik və Azərbaycan prezidentinin xəbərdarlığını onlar eşitmirlərsə bizim əslində qalsa ikinci variantımız da var. Mən hesab edirəm, biz bu haqda da düşünməliyik. Bilirsiniz, mən hiss edirəm artıq, fransızlar da, xüsusən də fransızlar və Minsk qrupu da o sırtıq töyük kimi elə özlərini görməməzliyə vuracaqlar. Elə köhnə bu prinsipləri, zatları irəli sürəcəklər, deyəcəklər ki, konflikt həll olunmayıb, gəlin bunun üzərində elə işimizi davam edək. Əgər onlar bu yolu davam etdirsələr, onda Azərbaycanın əlində bir yaxşı bir imkan da var. O da ondan ibarətdir ki, Minsk qrupun sənədlərində, yəni rəqibin düşmanınla, silahınla vurmaq lazımdır. Düşmanı onun silahınla vurmaq lazımdır. Bu daha güclü olur. Elə ATƏT-in Minsk qrupu özü bu 26 ilin ərzində işləyib hazırlayıb sənədləri bu konflikt həllindən bağlı. Kağız üzərində hər şey gözəldir. Deməli, həmin sənədlərdə göstərilirdi ki, sülh sazişi imzalansa, konflikt bitsə, status məsələsini bunlar lap axırda, ən son mərhələdə, 10 ildən, 15 ildən, nə vaxtsa sonra həll edirlər. O vaxta kimi gərək həmin kommunikasiyalar açılsın, həmin köçkünlər qayıtsınlar öz doğma yuvalarına, həmin o vaxtı deyirlər Dağlıq Qarabağın işinə, yəni ki, Şuşaya da, Əsgərana da, nə bilim, Kadruda da, hər yana da gərək Azərbaycan, Xankəndinə də Azərbaycanlar da qayıtsın. Bir müddət onlar ermənilərlə bir yerdə yaşasınlar, ondan sonra status həll oluna bilər. Yəni, bu yazılıb Minsk qrupun öz sənədlərində. Ona görə Azərbaycanın başqa bir yolu da var ki, biz deyirik ki, məsələ həll olunub. Siz deyirsiniz, həll olunmayıb. Ancaq hətta siz nə qədər desəniz ki, bu həll olunmayıb, siz dediyiniz məsələ sizin öz sənədlərinizdə göstərilib ki, 10 ildən, 15 ildən sonra müzakirə oluna bilər. Ona görə gedin, 10 il, 15 il dincəlin, bu sizin sənədlərinizdə əks olunub. Azərbaycanlılar həmi Xankəndiyə, həmi Əsgərana, həmi Ağdəriyə, həmi qayıdıb orada yerləşəndən sonra, orada erməni icması da orada qalsa nə qədərsə, onlarla bir də neçə il yaşayandan sonra bu məsələni müzakirə eləyə bilər. Yəni, bunlara demək lazımdır ki, ya ağızı başınıza yığın, yeni vəziyyəti anlayın, nə isə köməkli eləyə bilirsiniz, eləyin, ya da gedin 10 ildən sonra gəlin sizdən söhbət eləyərik. Elə sizin sənədlərinizdə də bu göstərilib ki, 10 ildən sonra bu məsələ müzakirə oluna bilər. Mən sadəcə olaraq həmin variantı eləcə fikirləşəm, əslində qalsa əla variant deyək. Həqiqətə olar. Bilirsiniz, məşhur komik var idi, Arkadi Rakin, onun bir reprizası var idi. Deyir, əvvəllər deyirdilər bas bayraq, indi isə deyir, get sabah gələrsən. Mənası eyni şeydir. Razıyam sizinlə. Minnətdaram sizə, Eldar müəllim. Çox sağ olun, uğurlar. Çox sağ olun. Politoloq Eldar Namazov Real İntervyu-də bizim qonağımız idi və məhz ATƏT-in Minsk qrupu ilə bağlı olan məqamlara toxundu. Və bəlli oldu ki, ATƏT-in Minsk qrupu əslində qalsa həqiqətən də bu vaxt ərzində heç nə eləməyib və deyəsən bundan sonra da heç nə eləmək istəmir. Amma onun da yolu var. Salamat qalın, əsas odur.